Tanış olun, bu Cavid'di. Uşaqlıqda arzusu çox varlı olmaq idi. İndiki həyat prinsipi isə harda qırılar qırılar. Ev ipotekadadır. Artıq 7 ildir ki, ödəniş edilir. Hələ 18 ildə ödəniş olunmalıdır. Maşın artıq 3 ildir ki, lizingdədir. Ödənişdə 5 dəfə gecikmə olub. Son ayın ödənişindən artıq 4 gün keçib. Eynəyi çox bahalı brenddir. Lakin Cavidin deyil, dostunundur, taxmağa götürüb. Telefon kreditə götürülüb, 2 ay ödənilib. Əlbəttə ki, uşaq özünündür, amma planşet kreditdədir. Bu pulu isə kredit kartından çıxardıb. Cavid həmişə belə eləyir. Menyunun ən xüsusi yeməkləri onun masasında olmalıdır. Cavidin yoldaşı toylarının 7 il 4 ayı münasibəti ilə dəyəri 3399 manat olan qızıl üzüyü istəyir. Cavid isə əlbəttə ki, almağa razılaşır. Bu, Fəriddir, Cavidin əsgər yoldaşı. Onlar vaxtı ikən dost olublar. Cavid bankdan kredit götürüb, Fəriddən zamin olmağı xahiş edənə dək. Çoxdandır Cavidi axtarır. Fəridin elədiyi işarə əskərlikdən qalıb. Sakitcə, dur gəl dalınca deməkdir. Məsələnin nə olduğunu və çıxış yolu olmadığını başa düşən Cavid durur. Gördüyünüz kimi, Fərid Cavidi görməyə çox şaddır. Fərid, Cavidin yerinə ödədiyi pulun əvəzini qaytarana kimi, onun maşınını sürməyə qərarına gəlib. Baş verənlərdən əhvalı pozulan Cavid, evə gedib təzəcə kreditə götürdüyü cəkkuzidə dincəlmək istəyir. Cavid nəzərə almır ki, yoldaşı artıq 3399 manata üzüyü sifariş edib və məbləği onlayn ödəyib. Üstəlik, kredit xətti kartlarına məxsus çoxsaylı faizlər də nəzərə alsaq, kartda 17 manat pul qalıb. Həmişə diqqət mərkəzində olmağı sevən Cavid, bu dəfə diqqət mərkəzində olmağından heç məmnun deyil. Bu, Akif müəllimdir. Çox təcrübəli restoran administratoru. Hesabı verə bilməyən müştərilər üçün onun xüsusi metodikası var. Hesab əvəzinə Cavidin yoldaşının telefonunu zamin saxlamaqla yaranmış problemi qısa müddətə həll edir. Cavid bu yaxınlarda borclarına görə həm evini, həm də ailəsini itirəcəyini hələ bilmir. Məsuliyyətsizliyinə və bank öhdəliklərinə görə isə həbs olunacaq. Bu, Cavid idi. Harda qırılar qırılar, deyən Cavid. Bu videoçarx Azərbaycan Respublikası Maliyyə Sabitliyi Şurasının 20 sentyabr 2019-cu il tarixli qərarına əsasən Azərbaycan Respublikası Mərkəzi Bankının sifarişi, Azərbaycan Respublikası İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi və Azərbaycan Bank Tədris Mərkəzinin təşkilatçılığı ilə 100 Production tərəfindən əhalinin kreditlə izafi borclanmasının qarşısının alınmasına yönəldilmiş marifləndirici sosial çarxdır.